Seliton Tbilisi Prospekti mağazasının 8 yaşı münasibətilə 24, 25, 26, 27 noyabr tarixlərində hədiyyə, son qiymət və tək şəxsiyyət vəsiqəsi ilə 15 ayədək faizsiz kredit kampaniyası. Müştərilərimizin rahatlığını düşünərək, eyni gündə ikinci mərtəbəsində Seliton Mebel mağazasında da bütün mebellərə 35% endirim və ya 18 ayədək faizsiz kredit imkanları. Və yalnız 3 gün Sofani Künc divanı endirimlə 999 manata. Ünvan, Tbilisi Prospekti 10-58, telefon 180, Seliton.